Bəli, əziz izləyicilərimiz, bu dəfə sizi Ağcabədi rayonunun Boyat kəndindən Boyat Marketin qarşısına salamlayıram. Hər il olduğu kimi ənəniyə sadiq olaraq bu gün də Boyat Marketin müdürü Cahid qardaşımızdan nümunəvi bir addım gəldi. Qardaşımız hər il bunu mütəmadi olaraq edirdi. Sadəcə mən o vaxtlar belə çəkilişlər çəkmirdim. Amma dəfələrlə qardaşımızın yanında olmuşam. O yüklərin daşınmağında mənim də köməyim olub. Amma bu günləri məhz İcazə verməsə belə bu çəkilişi mən çəkəcəm inşallah. Siz baxarsınız ki, necə qardaşlar var, necə qəlbi böyük insanlar var və necə paylar düzəldiblər o karoqdalara. Bayram payı hazırlayıb. İndi gedək baxaq qutularımızda nələr var. Əllərinizə sağlıq, gözəl qardaşlar. Var olasınız. Boyat Market ailəsi olaraq hər karoqanın yanında bir 10 kiloluq un hədiyə olunur dostlar. Bir də hərəsinə kisə karpov. Allah köməklər olsun. Bəli əziz dostlar, həqiqətən qardaşımız sözü əsl mənasında çox gözəl karofkalar yığıb və hər birinin içərisində eyni miqdarda paylarımız var. Bəli əziz dostlar, sözün əsl mənasında qardaşımız elə bir pay yığıb ki, həqiqətən də tam eşqlə, qardaşımız özü kadra düşməsə belə deyir ki, Dəyanət Rahman bunları eşqlə edirəm qaldırmaq. Baxaq karofkalar bizə. Bəli əziz dostlar, yaxına gələk, görək qardaşımız nə ehsan edir bu bayram günündə. Deməli, xurması var. Qəndi var. Böyük final çayı var. Yağ var. 2 kiloqramlıq şəkər tozumuz. Bir böyük tamat. Duz, duru yağ, böyük salafanda makaron və səbadan bütöv toyuq. Bütün Azərbaycan xalqımızın Ramazan bayramı mübarək olsun. Cahid kimi ürəkli qardaşlar da var olsun və bol olsun. Onların sayı nə qədər çox olsa, nə qədər Cahid kimi qardaşların sayı çox olsa, bir o qədər də xalqımızın yoxsulları azalar. Bəli dostlar, biz burada karofkaları skoşlayırıq. Kimi görsək yaxşıdır. Qazi Hüseynimiz burada maşında əyləşib. Yaxınlaşıq da qardaşımızın hədiyyəsini burada verək. Deməli, çəkiş gedir. Hə. Sən başın. Bizim dəyərlimiz Hüseynimiz buradadır. Var olsun. Yaxına gəl qardaşım, gəl götür Hüseynimizi görsünlər. Gəl qardaşımızın apayın. Gözəl qazimiz, elə bir vaxta gəldin çıxın ki, sənə pay gətirməyə çalışırdı qardaşlarımız. Qardaşımızın bayram payı var. Boyat Market adından. Hüseyn, olar da mümkündür bunu maşına qoymaq. Səni verənə şükür. İndi qardaşlarımızın jestidir, qardaşlarımızın payıdır. Bütün Azərbaycanımız Hüseyn sağ boşdudur qardaş. Bayramda da gördün də Ağcabədi səni necə qarşıladı. Mən də orada şahid oldum valla. Allah sağ deməsin qardaş. Allah canlarını sağ eləsin, Allah ruhlarını versin. Çox sağ ol, başına dön, sağ ol. Dostlar, qazimizin TikTok səhifəsidir. Qardaşımız həm orada gözəl şeirlər deyir, həm də canlı açır. Dəstək olun. Deməli, bir-bir ev-ev ehtiyac olan ailələrə bu paylar paylanacaq. Bir də verin. Qardaşlara maşında yer olmadı. Mənim də bu balaca maşınıma kartofları yığdılar. Deməli, həm karofka, həm un, həm də kartof veriləcək hər ailəyə. Gör neçə ailələr sevinəcək. Çox sağ olsun Boyat Market kollektivi. Çox sağ olsun Boyat Market'in müdürü